kəndin adının mənası nədir? Hansısa bir mənası var mı o daşda tükün? Tarixi haqqında yəqin ki məlumatınız var da. Bəli, bəli. Buyurun. Çünki bu kənddə əgər yaşayırıqsa, əgər bu kəndin adını da bilməliyik. Bu nöqtəyə nəzərən bu kəndin adı elə çoxları sizin kimi başa düşürlər ki, bu kənd daşa bağlı olan bir kəndi məkanı. Əslində bu talış toponimik olaraq, yəni burada agronom, yəni əkin sahələr burada olub. Demək olar ki, burada keçmişdə Sovet dövrlərində bicar olub, çəltik əkiblər. Buna görə də əsasən də bu ərazilərdə, məsələn, daşda tükün bura deyiblər. Daşda tükün? Daşda tükün. Daş T hərfi, ortada o D deyil, T deyil. Çünki bir məkanın adı iki dildə ola bilməz. Bu qeyri-mümkündür. Buna görə burada talış toponimik olaraq hər iki daş T, daşdır. Daşdır, yəni bizim talış dilində daş çöllük deməkdir, kənar. Türkdəki bicar, çəltik, əkilən, yəni belə bir yer. Odur ki, mənası tam ümumi olaraq bunun adı daşda tük, yəni bizim talışlar yəni buna daşda tükün adı veriblər. Çünki çəltik əkilən yer, belə deyək, çəltik əkilən yer və yaxud bicar olan yer, məsələn belə bicar olan məkan, kənarda, məsələn kəndin kənar hissəsi olub bu ərazilər. Bura olub, bəli, bəli, da buradan götürülüb. Bəli, çünki bu kəndin yuxarı tərəflərində evlər olub və sonralar həmin o insanlar bu kənar yerlərdə əkin əkiblər, yəni çəltik əkiblər, bicarlıq ediblər, hər hansı bir gündəlik ərzaqla əlaqədar yerdə əkin əkdiyi üçün bu yerə bu ad gəlib, yəni çıxıb da daşda tük. İndi bu daş tatük. Bəli, daş tatük. Daş tatük gedir, talış dilində ad, az sayıtı var, birləşdirici ə olur. Amma yəni Azərbaycan dilinə yatımlı olsun deyə, yəni transliterasiya edirlər, uyğunlaşma olduğu üçün A hərfi orada. Yəni əvəz olunur, buna daş ta tük deyilir. Əslində keçmişdə bir səhv olaraq o vaxt daş da tük deyilir. Buna görə keçmişdə sənədlərimiz hamısı daş da tük gedir. Da tük. Buna görə çoxları elə bilirlər ki, daşa aiddir. Kəndimizin ortası bu çay gedir, Bəşəri çayı. Buna görə çoxları elə bilirlər ki, daşa bağlı, yəni bu çayın daşına aid. Kəndin adı da belə hallanır. Əslində belə deyil. Əla, gözəl. Daşda tükün tarixini də bildik, mənasını da bildik. 2008-ci ildə, 2008-ci ildə bunu da əlavə edim. 2008-ci ildə 9 aprel tarixində Milli Məclis bunu təsdiq edib. 15 ildir daşda tük sözü öz həqiqi mənasına qayıdıb. Daşda tükə qayıdıb. Sənədlər dəyişir. Ha, keçmişdə sənəddə səhv var idi. O daş, İndi həmin o yeni sənəd. İndi isə daş ta tük, yəni yeni pasportlar ki indi var. Aha. O pasportlarda hamısı daş ta tük. Üstünüzdə sənəd var. Üstündə yox, sənət yoxdur məndə. Yəni daşda tük sözü bəli var. Yəni işıq bildirişlə, azər işıq, yəni gəlir bizə bildirişlər, telefon bildirişlərdə daş tatük gedir. Yəni yeni bu addır, yəni daşda tük. Yəni öz adı var bu.